Salam hörmətli izləyicilər. Bildiyiniz kimi dünən mən getmişdim Sabunçu xəstəxanasına. Yəni ora xəstəxana deyil, ad deyil də. Yəni ora bildiyimiz cəhənnəmdir. Bildiyiniz qəssabxana. Yəni insanları diri-diri orada öldürürlər, iynə vurub yatızdırırlar. Mən orada 5 dəqiqə qaldım. Həmin xəstəxanada 5 dəqiqə qaldım və o 5 dəqiqə mənə bəs elədi ki, həmin xəstəxanada nə hoqqalardan çıxdığını canlı şahidi ol. Həmin o sabunçu qəssabxanasında insanlara heç bir dəyər verilmirdi. Yəni bunlar insanlarla heyvan kimi davranırlar. Sanki xəstəxanaya gələn bizim vətəndaşlarımız yox, heyvanlar gəlir. Və həmin 5 dəqiqə ərzində xəstəxanaya bıçaqlanan kim, ölən kim, ağır vəziyyətdə kim, kimlər ki gəlib, dərhal, yəni canlı şahid olmuşam. Onları xəstəxanadan ya qovublar, ya polis çağırıblar, ya bildiriblər ki, biz sizə baxmırıq açıq şəkildə. Yəni pulu versən, sənə baxacaqlar. Pulun yoxdursa, sən orada iynə vurub səni yatıstırıb öldürəcəklər. Təsəvvür edin, həmin xəstəxanaya bıçaqlanan bir adam girir və başlayır xahiş eləməyə, yalvarmağa ki, onun həyatını xilas eləsinlər. Lakin həkimlər və tibb bacıları, tibb işçiləri buna bildirirlər ki, get öz növbəvi gözlə, get növbəyə dur. Yəni adam qan içində ölür, ölümlə üz-üzədir. Buna bildirirlər ki, get çay iç, get biraz dincəl, sonra sənə baxarıq. Və həmin ərəfədə o həmin həkimlər, vicdansız həkimlər polis çağırırlar. Polis gəlir həmin o bıçaqlanan insanı, yəni tibbi baxışdan keçməmiş, aparırlar polis bölməsinə. Həmin o xəstəxanada həkimlərmi, polislərmi, vətəndaşlara pul gəlir kimi baxırlar. İndi isə keçək əsas məqama. Deməli, həmin xəstəxanaya bir yaşlı kişi daxil olur və o da başlayır yalvarmağa ki, ona tibbi yardım göstərilsin. Çünki onun bədənində ağrılar var, o dözə bilmir və yenə də həmin xəstəxananın işçiləri buna bildiriblər ki, artıq buna bildirməyiblər ki, get növbəyə dur. Buna bildiriblər ki, dur cəhənnəmə ol xəstəxanadan. Təsəvvür edirsiniz, insan gəlir xəstəxanaya kömək istəyir. Bizim həkimlərimiz buna deyirlər ki, dur bas bayrağı. Həmin o vətəndaş başlayır ağlamağa, yalvarmağa. Yəni görünürdü ki, o ağrılara dözmür. Lakin həmin xəstəxananın işçiləri, təhlükəsiz işçiləri gəlir həmin vətəndaşı döyürlər və zorla xəstəxanadan qovmağa başlayırlar. Mən həmin an bu özbaşınalığa dözməyib başladım həmin bu hadisəni lentə almağa. Və həmin an həmin o işçilər boynuyuğunlar, onlar işçi deyil də, yəni onlar quldurdu, onlar cinayətkardı. Düşüblər mənim üstümə. Başladılar mənə orada təhqir eləməyə, əlimdən kamera almaq istədilər, lakin onu bacarmadı, çünki video indi yayılacaq. Və onlar görəndə ki, mənimlə bacarmadılar, gedib polis çağırıblar. Polis çağırıblar, məni orada dostlarımla aparıblar polis bölməsinə. Həmin o iki nəfər xəstəxananın təhlükəsiz işçiləri gəlib üzümə durublar. Yəni onlar, hamı onların üzünə diqqətlə baxsınlar da, onlar üzə durandılar. Onlar cinayətkardılar və onlar hələ kiçik cinayətkarlardır. Yəni orada əsas cinayətkarlar həkimlərdir, baş həkimdir və ən əsas, deməli, cinayətkar Səhiyyə Naziri Oqtay Şirəliyevdir. Çünki bu cür biabırçı səhiyyəni həmin insan yaradıb. Açı. Bu xəstədir, bu xəstədir. Buna skor, skor lazımdır. Açı, bunun dərdi var.
skor çağır. Hadi gəl mədə. Hər şey gəl bura sən skor deyim də orda. Mən lazım deyəsən. Tac. Reanimatör baxacaq ona. Məsləhət bilsə reanimatör. Nəyə görə baxsan deyirsən burada təcili bir şey yoxdur amma görsətmir. Deyirəm ki sınıqı da yoxdur. Sınıqı biz də bilirik də yox. Sınıq olsun. Özün bilirsən özün müalicə elə. Nətər yəndə sən həkim deyilsən mən nəyə gətirmişəm bura? Həşi ver xəstəni verir. Deyirəm qalsın xəstəxanada. Sən həkim deyilsən. Sən gətirib bu qapıdan soxmuşam. Sən həkimsən. Sən həkimsən baxmalısan. Skorunu komiş gətirib bura deyirsən ki lutçu başqa yer aparardı. Sınıq familiyanız nədir? Atpam yazdı. Mən familiyam İlham, Qəmbərov adım da İlham. Dostumdur, bir də nəsə olsa çəkirəm. O ixtiyar var, o jurnalist, hər yer çəkə bilər burada. Xəstəni saxlayın, xəstəxanada məşğul olun. Həkimi çağırın, saxlayın. Biz nə bilək, xəstəni uzadasın, nə bilək, həkim gələcək yəni. Xəstəni verin xəstəxanaya, xəstəni saxlamaq istəmir. Həkimi çağır bura, biz xəstəxanaya yatırsın. Həkim gələcək, həkim gəlsin bura sonra. Polisə yenəndə mən polislərə də bildirdim ki, siz bilirsiniz bu xəstəxanada nələr baş verir. Siz bilirsiniz ki, burada insanları diri-diri öldürürlər. Amma siz buna göz yumursunuz. Siz gedib o həkimləri, tibb işçiləri, onlara qarşı cinayət işi açmaqdansa, sadə günahsız vətəndaşları incidirsiniz. Polis bölməsinə aparırsınız, onlara təzyiq göstərirsiniz. Bir çox vətəndaş həmişə düşünürdü ki, cəhənnəm necə olan bir yerdir? Yəni, orada nələr baş verir, nə olur? Əsl cəhənnəmi görmək istəyirsinizsə, durun, gedin Sabunçu xəstəxanasına. 5-10 dəqiqə bəs eləyər ki, siz cəhənnəmə girib çıxasınız. Yəni, vəziyyət o dərəcədə pisdir. Odur ki, özünüzü qoruyun, çalışın. Yerli xəstəxanalara düşməyin, çünki xəstəxanaya düşsəz, orada sizin həyatınıza daha böyük təhlükə var. Nəinki evinizdə olsaz, küçədə olsaz.